Dəhşət, müsibət, fəlakət. Dəhşət, müsibət, fəlakət. Həqiqət budur ki, pulun varsa cibində, lap ol yerin dibində. Taparsan nə olsa, özünsün ömürlük. Gəzib keyif eləyərsən, həyat zordur deyərsən. Əşi ona buna borc vermə, nə badə. İzzət pulu bildirmə, nə badə. Kim istədi pul ağla ki, yoxdur. Seyfin qapısın bağla ki, yoxdur. Pul ucaldır adamı, gec qocaldır adamı. Həri, həri, pulun üzü qara olsun. Həri, həri, görün para-para olsun. Həri, həri, kasıbsan ölərsən acından, acından. Xan olsan düşərsən tacından, tacından.